bir neçə maskalı əsgər kazarmaya daxil oldu. Onlar lüt halda bir nətəri gətirib Şirekin qarşısına yerə atdılar. Şirek bu mayoru Həkim Paşa dərhal cəzalandırmağını əmr etdi. Ən alçaq şəkildə cəzalandırılmalıdır. Şirek mayoru gətirən əsgərə sual verir. Nə edib ki? Bu da xəyanət edib. Əsgər, yox, bu əclab bir neçə ay öncə Həkim Paşaya cavab qaytarıb. Bu şəxsi məsələdir və dərhal ən alçaq şəkildə cəzalandırılmasını əmr edir. Ən alçaq şəkildə, yəni necə? Mayoru gətirmiş əsgər Şirekin qulağına nə isə pıçıldayır və gedir. Şirek bir mayora baxır, bir də bizlərə. Dərhal mayoru sınıq xaça bağlamağı əmr edir. Sonra mənə tərəf gələrək, bu şərəfsiz ən sonuncu gəlib. Bəli, bəli, digər əsgərlər onun sözünü təsdiqləyir. Onda buna elətdirərik. Bağlayın o mayoru, tez olun. İndilərdə Həkim Paşa bura gələ bilər. Mayoru sınıq xaça bağladılar və ayaqlarını başının üzərinə qaldırıb hazır vəziyyətdə saxladılar. Şirek mayorun ətrafında bir iki dövrə vuraraq mənə yaxınlaşdı. Sən deyəsən kapitansan, hə? Cavab verdim. Bəli. Kapitan Salmanov Şahsuvar. Kapitan, bu mayoru görürsən. Onu cəzalandırmaq lazımdır. Başa düşürsən, cavab verdim. Necə yəni cəzalandırmaq? Bunu mənə niyə deyirsiniz ki? Mən niyə kimisə cəzalandırılmalıyam? Sual verdim. Kapitan, mənim başımı xarab eləmə. Həkim Paşa istəyir ki, sizlərdən biri bu mayoru zorlasın. Mən də səni seçdim. Sən onu zorlamalısan. Sən nə danışırsan? Başın xarabdır, mən? Onu zorlamaq sizin ağlınız əməlli başlı gedib deyəsən. Haydındır. Bunu xoşluqla etmək istəmirsən, hə? Nə olar? Onda səni buna məcbur edərik. Döyün bu əclafı. Dərhal iki əsgər plastik borular götürüb məni döyməyə başladı. Başıma, kürəyimə, belimə, qollarımı və ayaqlarıma o qədər vurdular ki, mən artıq leş kimi yıxılıb qalmışdım. Heç inildəməyə də belə halım yoxdur. Şirek yenidən mənə yaxınlaşdı. Hə, kapitan, təslim olursam, bu mayoru zorlayacaqsam, cavab verdim, yox. Mən dediyiniz onunlar işi görməyəcəm, güclə danışırdım. Mən kişiyəm, siz deyəsən məni hələ yaxşı tanımırsınız. Kişi kişiyə nədir, hə? Mənim diri-diri dərimi də soysanız, belə bu işə qol qoymayacağam. İndi nə, istəyirsiniz edin. Yox, sən bu dünyaya axmaq gəlmirsən, axmaq da gedəcəksən. Bunun leşini salın, o qədər çırpın ki, iniltisi belə kəsilsin. O ki, əsgər sanki bir himə bənd idilər, dərhal canıma daraşdılar və o ki var döydülər. Mən halsız halda yıxılıb qalmışdım, heç zarıya da bilmirdim. Şirek əmr etdi və qonşu otaqdan bir gənc əsgəri gətirdilər. O da bizim kimi çılpaq idi. Səhv etmirəmsə 5-ci bölüyün əsgəri idi. Ona mayoru zorlamağı əmr etdilər. Əsgər əvvəlcə imtina etdi. Onu da döyməyə başladılar. Bir neçə dəqiqədən sonra əsgər onlara yalvarırdı. Döyməyin. Durun, əl saxlayın. Yaxşı. Mən onu zorlamaq, amma məni daha vurmayın. Aha, axır ki əsgər ağıllandı. Qaldırın onu, gətirin mayorunun yanına. Əsgər mayoru zorlamağa başladı. Aman tanrım,
Mayordan çıxan səslər və onu iyrən səhnə məni narahat etməyə başladı. Mən üzümü sola çevirdim və birdən kazarmanın qapısında həkim paşanı gördüm. O yanında iki nəfər zabitlə durmuşdu. Əli ilə zorlanan mayoru göstərib qəhət çəkirdi. Bu nə mənzərə idi, ilahi? İnsan nə qədər xəstə psixika sahibi olmalıdır ki, başqa insanın zorlanmasına üzündə gülüşlə baxsın. Mən artıq bilmirdim ki, daha nəyə təəccüb edim. Zabitlərə verilən işgəncələrə mi, mayorun zorlanmasına mı, yoxsa həkim paşanın bu mənzərəni gülərək seyr etməsinə mi?